Salam, xoş gördük sizə, hörmətli izləyicilər. 24 dəqiqəlik verilişimizdə yenə də sizindik. Azərbaycan 9 fevral seçkilərinin şokundan çıxmamış, başqa bir koronavirus şokunu yaşamaqdadır. Amma koronavirusun haradan gəlməsi hamıza bəllidir. Ən yaxın qonşumuz olan İran İslam Respublikasında artıq koronavirusdan onlarla insan həyatını itirib. Və İran 21 fevralda keçirdiyi parlament seçkilərini məhz koronavirus dönəmində həyata keçirdi. Biz bugün koronavirusdan deyil, məhz seçkilərdən danışacaq. Ona görə ki, seçkilər mənə elə gəlir ki, həm də bizim soydaşlarımız açısından bizim üçün çox önəmlidir və inanırıq ki, koronavirus məsələsi həll olunacaq, amma bizim coğrafiyada, bizim məntəqədə seçki, azad seçki, demokratik seçki məsələsi hələ də virus olaraq qalmaqdadır. Bütün bu məsələlərə aydınlıq gətirməkdən ötürü bugünkü verilişimizə araşdırması alim, ekspert, Bütöv Azərbaycan Hərəkatının sədri Yasəmən xanım Qarqoyunlu dəvət etmişik. Yasəmən xanım, xoş gördük. Təşəkkür edirəm, çox sağ olun. Mən də dəyərli izləyicilər salam verirəm. Çox sağ olun. Yasəmən xanım, mövzu aydındır. Yəni, təbii ki, bugün bizim izləyicimizi belə koronavirusdan başqa heç nə düşündürməsə də, təbii ki, biz o seçkilərin sonucunu dəyərləndirməliyik. Siz uzun illərdir İran və İran coğrafiyası ilə bağlı, orada yaşayan soydaşlarımızla bağlı tədqiqatların müəllifisiz, yazıların müəllifisiz, çıxışların müəllifisiz, uzun illər Bütöv Azərbaycan hərəkatına rəhbərlik etmişsiniz. Bax, sizin üçün İranda keçirilən 21 fevral seçkiləri soydaşlarımız açısından nə kimi önəm daşıdı? Çox təşəkkür edirəm, Rüfət bəy. Sualınız çox dəyərli sualdır. Siz də bilirsiniz, izləyicilər də bilir ki, İranda 83 milyon əhali yaşayır. Bu əhalinin İrandakı statistiklərə görə ümumi 42% ümumi türkdür. Bütün türklərin ortaq bir məxrəcə gətirmək üçün İran türkləri qavramı işlədilir. Çünki biz həm Azərbaycan türkləri deyirik, həm İran türkləri. Bəzi mənbələrə görə 50%, bəzi mənbələrə görə 42% İran əhalisinin ümumi türklər təşkil edir. Və əgər 50% türklər təşkil edirsə, nəzərə alsaq ki, parlamentdə 290 millət vəkili yeri var, bu 290 millət vəkilinin 150-155-i təxminən türk kökənli soydaşlarımız olmalıdır, türk kökənli şəxslər olmalıdır. Amma təəssüflər olsun ki, ümumi genəldə İranda türklər parlamentdə 80-82 yeri ancaq tuta bilir. Biz araşdırmalıyıq ki, bu niyə belədir? Və bunun çoxlu, çox ciddi səbəbləri var. Birinci səbəb odur ki, İranda bir türklük olsa da, tutaq ki, onları biz sadalaya da bilərik. Azərbaycan türkləri, bıçaqçılar, xələtlər, qaşqaylar, türkmənlər, xorasanlar və gəliborlar. Amma bunlar arasında əməkdaşlıq və işbirliyi yoxdur seçkilərdə. Bu işbirliyi, əməkdaşlıq, xəbərləşmə, ictimai vəkillərin aktiv olması, eyni zamanda seçkinin özünün demokratik olmaması, bütün bunlar ona gətirib çıxarır ki, ümumi İran coğrafiyasında və dövlətində genəldə türklərin səs faizi həmişə aşağı düşür. Bəli. Yəni, 155 yer tutma ehtimalı olduğu bir dönəmdə 80 yer təxminən türklər səs qazanır. Bu, heç də yaxşı bir şey deyil. Heç də türklərin milli maraqları və mənfəətləri İran içərisində acısından heç də böyük uğur deyil. Amma biz bu rəqəmlərdən nəticə çıxartmalıyıq. Necə etməliyik ki, İran içərisində türk milli problemlərini gündəmə gətirmək və parlamentində çoxluğu əldə etmək üçün İran içərisində biz türklər nə etməliyik? Nəyi etməmişik? Necə təşviqlar? Mən bu suala istəyərdim ki, bir sujetimiz var. Daha doğrusu bir nöqtəyi nəzər var. Onu izləyək sizinlə birlikdə. Söhbət nədən gedir? Bizim izləyicilərimiz, yəni bizi davamlı olaraq kanalın üçün izləyən, ümumiyyətlə İranda baş verən olayları yaxından izləyənlər çox gözəl bilirlər ki, İrandakı seçkinin mahiyyəti biraz fərqlidir. Yəni, biz əgər sırf etnik prizmadan parlament seçkilərinə baxsaq, orada, məsələn, təkcə Qərbi Azərbaycan ostanları istisna olmaqla İranda keçirilən seçkilərdə rejimin, hazırki hakimiyyətin icazə verdiyi və ona
özünə daha çox yaxın bildiyi insanlar iştirak edir. Ha o türk ola, ha o fars ola, cəmiyyət üçün o qədər əhəmiyyət kəsb eləməyəcək. Mən istəyərdim ki, bu süjeti izləyək, yəni tanınmış Güney Azərbaycanlı olan insan haqları müdafiəçisi, hal-hazırda Almaniyada mühacirət həyatı yaşayan Nağı Mahmudi İrandakı seçkilərin gerçək mahiyyətini bizə belə izah edir. İranda yalnız bu dəfə deyil ki, seçkilər təyinat şəklində keçir və demokrasi, şəffaflıq və aydınlıq və həmçinin ədalətdən uzaqdır. İran İslam Respublikasında 1359-cu şəmsi ildə bir referandum keçirildi ki, o referandumda belə bir sual verilmişdi ki, İran İslam Respublikasına hə ya yox. Və çalışdılar istatistikada elə bir nəticə göstərsinlər ki, güya İrandakı yaşayan insanlar 98%-dən artıq İran İslam Respublikasının qurulmasını istəyir. Bir halda ki, İran İslam Respublikasının nə olduğunu bir çox insanlar bilmirdi. Yəni, demək istəyirəm ki, bu saxtakarlıq birinci gündən, ki, hal-hazırda 41 il İran İslam Respublikasının ömründən keçir, həməşə belə olub. Yəni, bir daimi bir proses kimi gedib. Başqa tərəfdən də həmişə Şurayni Gəhban adlı bir demək olar ki, qurum var ki, orada kandidaların, namizədlərin səlahiyyətini təyin etməyə baxırlar, bir filter kimidir və o filterdən sadəcə o millət vəkilləri namizədliyinə ad yazdıranlar və həmçinin prezident adayları və kandidaları keçə bilirlər ki, birbaşa İran İslam Respublikasının qulluğunda olsunlar və buna söz versinlər və təzmin versinlər. Başqa tərəfdən də heç zaman İranda olan seçkilərdə nə xarici bir müşahidəçi olub, nə daxildən bir müşahidəçi olub, yəni öz əllərində olub hər şey. Bu iki istatistika versinlər ki, 100-dən nə qədər iştirak ediblə seçkilərdə və kimlər çıxıblar. Yəni, hər şey bir qara qutu kimi, bağlı qutu kimi və pərdə arxasında keçib. Davam edirik, əziz izləyicilər. Bir daha nəzərinizə çatdırıram ki, az öncə siz Almaniyada yaşayan, Güney Azərbaycanlı olan hüquqşünas, insan haqları fəalı Nağı Mahmudinin İrandakı seçkilərlə bağlı dəyərləndirməsini izlədiniz. Söhbətimiz isə Yasəmən xanımla davam edirik. Yasəmən xanım, İranda parlament seçkilərini Azərbaycan türkləri üçün, ümumiyyətlə İran türkləri üçün belə deyək, biraz da məsələyə ölkə səviyyəsində baxaq. Nə kimi müsbət və mənfi tərəfləri ola bilər? Mən istəyərdim bunu sizdən eşidək. Bir də milli aspektdən dəyərləndirək bunu. Çox təşəkkür edirəm. Mən o seçkiləri etnik milli aspektdən dəyərləndirdim. Qeyd etdim ki, biz türklərin orada etnik baxımından, milli özünü dərk baxımından, kimlik baxımından fəallığı, yəni qeyri-normaldır. Biz İranda 50% təşkil edirik, amma parlamentdə 80 yer tuturuq. Halbuki normalda faizə görə biz 100-155 yer tutmalıyıq. Amma diqqət edin, türklərdən başqa İranda giləçilər, mazari təbərilər, farslar, larlar, ərəb, kürd, bəlluc və lorlar yaşayır, düzdürmü? Amma bunlar 210 yer tutur, 200, hətta 218. Yəni, İran dilli qruplar, ərəblər də orada da, çıxır əməlbəttə, amma ərəblərlə bir yerdə. Türk olmayan, qeyri-türklər parlamentdə 218 yer tutur, genəldə hətta 220 yer tutur, amma biz təxminən 80-82 yer tuturuq, o aşa bilmirik. Bu isə bizim İran içərisində yaxşı təşkilatlanmamızı göstərir. Siz doğru deyirsiniz, İranda parlamentdə millət vəkilləri bu hakimiyyəti dəstəkləmək və onun ideologiyasını dəstəkləyib dəstəkləməmək açısından seçilir. Etnik mənsubiyyətə görə seçilmir. Amma biz əgər parlament seçkilərini etnik mənsubiyyətə görə də milli haqq və milli platform açısından
İrandakı seçkilərə təsir edə bilməmişsə və yaxud da seçki propagandalarını bu müstəviyə gətirib çıxara bilməmişsə, deməli biz zəifik. Keçən seçkidə heç olmasa bir Türk fraksiyası var idi, amma Türk fraksiyasında fəaliyyəti son dönəmlər çox zəifləmişdi. Ona görə də siz sual verirsiniz ki, Azərbaycan baxımından bu seçkinin nə əhəmiyyəti var? Mən deyərdim ki, heç bir əhəmiyyəti yoxdur. Əvvəlki yenə də heç olmayan bir fraksiyamız var idi, amma bugün heç o fraksiyamız da yoxdur. Bizim parlamentdə milli tələblərimiz eşidilməyincə, biz o parlamentdən heç nə ala bilmərik. İran heterogen bir dövlət yapısına sahibdir və İranda İranın qurucuları bizik. Bizim İran coğrafiyasında həmişə demişəm, 7000 illik tariximiz var. Son 1614 il bizim tariximizdir, Türk tarixidir. Amma necə olur ki, həmişə İran dilli qruplar parlamentdə çoxluq təşkil edir, amma türklər azlıq təşkil edir. Əgər biz parlament seçkilərini dini ideoloji müstəvidən etnik müstəviyə çəkə bilməmişiksə və seçkiləri etnik və milli maraqlar müstəvisində dəyərləndirə bilmiriksə və etnik məsələlər seçkilərin nəticələrinə təsir etmirsə, deməli biz burada bir iş görməmişik. Bu birinci faktor. İkincisi, Qərbi Azərbaycanda, məsələn, Sulduzda Kürt aday qalib oldu. Baxın, bu nəyi göstərir? Bu həm də onu göstərir ki, Qərbi Azərbaycanda artıq türklərlə kürtlərin bir qarşı vurması var və bu seçimlərdə Qərbi Azərbaycanda baxmayaraq Urmiyədə bacarmadılar, amma Sulduzda. Çoxluqda deyirlər, amma onların adayları keçir. Hətta bu məsələnin üstündə də Güney Azərbaycanlı mübarizlər, milli fəallar arasında fikir ayrılığı var ki, yəni hakimiyyətin, Sepahın təyin etdiyi Azərbaycanın namizədləri ilə kürdlərin namizədləri arasında elə bir fərq yoxdur. Bu, onların fikir ayrılığıdır. Amma siz demişkən, bir etnik mənsubiyyət məsələsi var. Sonunda, yəni bütün hallarda, mən məsələn, bu reallığı çox gözəl bilirəm ki, İranda heç bir güc strukturlarına türk kökənlilər təyin olunmuş. Amma bir məsələ var. Əgər İrandakı türklük hərəkatı güclü olsaydı, 4-5 çeyraqani kimi namizədlər çıxara bilərdilər ki, parlamentdə seçilməsə belə, heç olmasa dinamika gətirə bilər bu prosesə. Milli hərəkata bir dinamika gətirərdi və milli hərəkat xeyli irəli gedərdi. Mən indi düşünürəm ki, son illər İranda nə baş verir? Baxın, Amerikanın İrana sanksiyaları gündəmdədir. İran Türkiyə ilə İdlibdə qarşılıqlı savaşdadır. Gözümüz görə-görə İran, Türk, baxmayaraq ki, güya bunlar üzdə müttəfiqdir. Gözümüz görə-görə İran bizim bir türk dövlətimizlə, Türkiyə ilə İdlibdə savaşır. Belə bir dönəmdə necə olur ki, İrandakı seçimlərdə yeni çeyraqani kimi adaylar, ümumiyyətlə türklük içərisində yeni çeyraqani kimi adaylar çıxıb bu seçimi etnik tələblər müstəvisinə çəkə bilmir. Bu məni çox düşündürür. Nə baş verib? Bizim milli hərəkat mı zəifdir? Bizim milli hərəkat içəridə mi zəifləyib, xaricdə mi güclənib, yoxsa xaricin içəriyə mi əlaqələri zəifləyib? Yəni, çox qarmaqarışıq bir olay var və mən əslində məyus oldum bu seçimdən sonra. Sanki milli hərəkatımızdakı iştirakçılıq, siyasi iştirakçılıq və aktivistlik bir az aşağıdır. Yasəmin xanım, məsələyə bir də başqa prizmadan baxaq. Seçkidən təxminən bir gün öncə, İslam İnqilabının rəhbəri elan etdi, bəyanat verdi ki, kim İranı sevirsə, İslamı sevirsə, seçkiyə getsin. Seçki sonucunda Tehran şəhərində, yəni hər yerdə paytaxtda ictimai siyasi şuur daha irəlidə olur təbii ki, hər yerdə, Bakıda da elədir. Tehranda 16% keçmədi seçici, real seçici aktivliyi, amma əyalətlərdə 25% civarında oldu, yəni ölkə səviyyəsində 20% oldu. Seçici aktivliyi. Bu, həm də rejimin bir legitimlik problemini qoydu ortalığa ki, insanlar rejimin keçirdiyi seçkilərə inanmırlar. Yəni, bu reallıq da var İranda. Yəni, noyabr ayındakı o yüzlərlə insanın öldürülməsi səhnəsini də unutmayaq. Yəni, rejim bu halda problem yaşır. Bax, bu prizmadan da dəyərləndirsək, baxarıq ki, məsələn, tək etnik prizmadan dəyərləndirə bilmərik bunu. Razıya, rejimin legitimliyi zatən artıq İran xalqları içərisində, hətta farslar arasında belə artıq böhran dönəminə qədəm qoyub, emmə dönəminə qədəm qoyub. Çünki artıq İran içərisində insan haqları, ədalət, hətta o digər etniklərə münasibətdə ədalət
olmadığına görə və fars şovinizmi qalib olduğuna görə artıq İranın mollaların şiə söyləmləri öz əhəmiyyətini itirməkdədir. Məsələn, sən necə İslam birliyi və şiəliyi uğruna mübarizə aparsan ki, erməniləri dəstəkləyirsən. Şübhəsiz. Təbii ki, onda minlərlə, ən azı 38 milyon Azərbaycan türk şiələri təbii ki, bu rejimə dəstək verməyəcək, düzdürmü? Doğru. Və ona görə də artıq siyasət belədir. Siyasətdə hər hansı bir siyasi hakim gücün söyləmləri gündəmdən düşürsə və ona qarşı şübhə formalaşırsa, artıq o siyasi güc öz legitimliyini yavaş-yavaş itirir deməkdir. Və İran rejimi də öz legitimliyini əslində itirməkdədir. Bu son seçimlərdə də itirdi. Əgər əhali seçkiyə gəlmirsə, deməli, rejimdən bir ümidi yoxdur, ona görə gəlmir. Seçkiyə gəlməmək də seçkini boykot etməyin bir növüdür. Aydındır. Yasəmin xanım, bir də bu yenə də qayıdırıq, yəni nəinki məntiqənin, nəinki İranın, Azərbaycanın, bəşəriyyətin bir təhlükəsinə çevrilib, bəşəriyyət üçün bir qara buludlar kimi, koronavirus deyilən bir şey var. Son günlər Qumun bir deputatı var, Qum şəhərinin, Əhməd Əmirabadı, qeyd etdi ki, hakimiyyət orqanları Qumu karantinə almalıydılar. Və çünki bu qumdan başlayıb, ölənlərin də sayı orada çoxdur, yolxanların da sayı oradan çoxdur və onun deməyindən belə çıxdı ki, artıq bir neçə həftə öncə bunun komponentləri tapılıb, bunun qum şəhərində tapılıb. Sizcə, koronavirusla parlament seçkilərini, koronavirusu elan etməmələrinin başqa bir səbəbi də parlament seçkilərini belə keçirib ondan sonra. Siz elə düşünürsünüz? Mən elə düşünürəm. Sizcə, niyə? Çünki əgər öncədən İran hökuməti elan etsəydi ki, koronavirusu var, əhali içərisində bir qorunma, bir düşüncəsi formalaşardı və seçki sakitcə keçirilsin, seçkini atlataq, sonra virusun... Bir də əhalinin, elektoratın çox-çox gəlməsini qarşısına alardı. Panik salmayaq, mən belə görürəm. Yəni, seçkini sağlam şəkildə başa vuraq, sonra bunu açıqlayaq deyə. Seçkiyə mane olmasın deyə bu paniklər. Çünki seçkilərə də insanlar kütləvi şəkildə gələndə, orada da o virusun yayılma ehtimalı var. Yəni, əhalinin seçkidəki aktivliyini yüksək səviyyədə tutmaq üçün bu virusun olduğu açıqlanmadı. Mən son günlər İran televiziyalarını, hətta daxili televiziyaları belə izləyirəm. Açıq-aşkar deyirlər ki, bütün qonaqlıqlardan imtina edin, bütün toplu yerlərdən imtina edin. Təbii ki, seçkilərdə də insanlar bir yerə toplaşırlar. Baxmayaraq ki, bu seçkilərdə seçki məntəqələri boş qaldı. Mən, biz onların video görüntülərini izləmişik. Yasəmin xanım, hər halda bundan sonra İranda yaşayan soydaşlarımızın fəaliyyəti hansı yöndə olmalıdır? Bizim üçün hər halda qonşumuzdur, İranda yaşayan bütün xalqlara hörmətimiz var aşağı yuxarı, amma orada bir də bizim sayı 35 milyonu aşan Azərbaycan türkləri, türkmənlər var, qaşqaylar var. Bəli. Onların hamısını hesablayanda mən cəsarətlə deyirəm, İranın əhalisinin yarısından çoxu türkdür və bizim üçün bir də soydaşlıq borcumuzdur. Onların taliyi hər zamanda İran hakimiyyəti onlara istər Pəhləvilər dönəmində, istər İslam Cumhuriyyəti dönəmində onlar öz primitiv hüquqlarından məhrum olublar. Mən istəyərdim ki, bundan sonraki, bax, rejim bir daha bir seçki keçirdi, mahiyyət dəyişmədi. Bundan sonra bizim soydaşlarımızın perspektiv mübarizələri, edəcəkləri nədən ibarət olar? Bir aləm kimi sizdən eşitmək istəyirəm. Çox təşəkkür edirəm. 1925-dən bu günə qədər dönəmi, türklərin vəziyyətini, dönəmi və mübarizə formalarını təhlil etdikdə biz orada nə iş görmüşük? 1925-ci ildə ingilislərin dəstəyi ilə hakimiyyət türklərdən alındı, farslar hakimiyyətə gətirildi və ondan sonra tək millət, tək dövlət projesi altında türklər azınlıq durumuna salındı, dilləri yasaq olundu, mədəniyyətləri yasaq olundu, məktəblərində dillər tədris olunmadı, farslar hakim bir dominant elementə çevrildi. Türklər nə uğrunda mübarizə apardılar? İranın federallaşması, demokratikləşməsi, liberallaşması, pluralist bir İran qurma uğrunda mübarizə apardılar. Şəriət mədarı nəyin uğrunda mübarizə apardı? Konstitusiyada türklər haqları uğrunda mübarizə aparırdı. Pişəvər nəyin uğrunda mübarizə aparırdı? Yenə də İranın federallaşması uğrunda. Bizim son 100 ildəki bütün hərəkatımız demokratik, federalist, liberal, pluralist bir İran uğrunda mübarizə aparmaq idi. Amma mən düşünürəm ki, baxın, bunlar effekt vermir.
Bunlar effekt vermir. Ona görə də bizim indi əlimizin altında konkret olaraq iki milli platformamız var. Biri bütün Azərbaycan milli platformasıdır. Yəni Güney Azərbaycanın müstəqilliyini elan etmək, Quzey ilə Güneyin birləşməsi bütün Azərbaycan. İkinci bir platformada Türk-Qazar dövlətində olduğu kimi İrandakı Türk hakimiyyətinin bərpa olunması. Mən düşünürəm ki, biz artıq dil uğrunda mübarizə, kültür uğrunda mübarizə, mədəni kimliklər uğrunda mübarizədən artıq keçibdir. Mən düşünürəm ki, bu rejim devrilməlidir. Bu rejimin devrilməsində birinci bütün İran xalqlarının bir birgə mübarizəsi olmalıdır, bir koalisiyası olmalıdır. İkincisi də farslar hakimiyyətdən devrilərək yerinə türklər keçməlidir. Siz düşünmürsünüz ki, hazırlıqsız yaxalana bilərlər? Baxın, bizim aramızda həmişə belə bir fikir var ki, yəni bu türklər arasındakı xaricdə bizim müttəfiqimiz yoxdur, bizi dəstəkləyən dövlətlər yoxdur. Amma mən deyim ki, indi bizim çox ciddi dəstəyimiz və müttəfiqimiz var. Bu bilirsiniz nədir? Bu indi WhatsApp-dır, bu Twitter-dir, bu Facebook-dur, bu Telegram-dır. Bu internetin və müasir informasiya texnologiyalarının bizə qazandırdığı avantajlardır. Biz indi bu avantajlardan istifadə edərək ilk öncə siyasi təşkilatlanma və kollektiv iradə bütün o avantajlar bütün avtoritar rejimlərin əleyhinədir. Bütün avtoritar rejimlərin əleyhinədir. Və biz indi nə etməliyik? İran içərisindəki 50 milyonluq türkün vahid kollektiv siyasi platformasının ortalığa qoyulmasına çalışmalıyıq və İranda öz dövlətçiliyimizi bərpa etməliyik. Başqa yol yoxdur. Aydın. Biz kimdən xilas istəyirik, kimdən dil uğrunda, belə deyək, bizə dilimizi verin, biz də millətik, bizim də bu ölkə... Yəni, bir sözlə, bu mövcud status quo-da bu gerçəkləşməyəcək, eləmi? Farslar hakimiyyətdə olduğu dönəmdə bu heç vaxt gerçəkləşə bilməz. Çünki Fars millətinin xarakteri budur. Farslar nə zaman ki hakimiyyətdə olublar, Sasanlı dövlətinin içində də çox etnoslu bir dövlət idi, Əhəmənə də çox etnoslu idi, indiki Pəhləvi də. Farslar hakimiyyət ələ alanda yerli bütün etnosların mədəniyyətlərini və kimliklərini hətta fiziki cəhətdən də yox edib soyqırma uğruyur. Bu millətlə hər hansı bir pluralizm, liberalizm, demokratiya, davası aparmaq və ya danışıqlar aparmaq qeyri-mümkündür. Bu onların tarix xarakterinə zidd. Çox təşəkkürlər Yasəmən xanım. Təəssüf ki, bizim verilişimizin zamanı bitdi. Yəni, mən Yasəmən xanımın bu fikrinə onunla razılaşıram ki, söhbət konkret olaraq Farsın sadə insandan getmiş, Fars düşüncəsindən gedir, şubiyyə düşüncəsindən gedir. Bugün İran hakimiyyətində inqilab rəhbərinin türk olduğu iddia olunur, amma onda da bir şubiyyə düşüncəsi olduğuna görə, təbii ki, Yasəmən xanımın dediyində o baxımdan haqlıdır. Təşəkkür edir Yasəmən xanım. Çox sağ olun. Buradan 24 dəqiqəli proqramımızın sonuna gəlib çatdıq. Çalışdıq ki, İrandakı parlament seçkilərini dəyərləndirək və ondan sonra soydaşlarımızın ata biləcəyi addımları deməli, müzakirə edək. Nə dərəcədə buna nail olduq? Yəqin ki, izləyicilərimiz buna dəyər verəcəklər, qiymətləndirəcəklər. Sağ olun, sağ ola qalın.